Bura Daşlı Təpəyə gedən yoldur. Sağ tərəf İlyas Dayıgilin evidir, rəhmətli Allah rəhmət eləsin. Sol tərəfdə də o Əli Həkimgilin evidir. Bax bu görkən üzü belə Daşlı Təpə yoludur. İndi mən yaxınlaşıram Subartezyan quyusuna. Sadəcə bayaqları keçmişdim. Subartezyan quyusunun hovuzu bir dənə qalıb, su hovuzu, qabaq tərəfi. Uşaqlığı, böyüklüyü burada keçən insanlar, bax su hovuzunun bu qabağında çox oynamışıq, çox çimmişik. Bax, baba, həmən, bax onun qabağını görkən yeri meşoqla tuturduq, su qayıdırdı üzü geri. Bu da üzü belə. Xəndangillərin evi. Həmən bura isə Subartezyanın kolonudur. Bax bu kolonudur, kolonu. Bu da kolondur. Yəni bərbad vəziyyətdədir. Hələ ki bu qədər.